Salam əziz izləyicilər, hər birinizi salamlayıram. Çox sağ olun, təşəkkür edirəm, gəlmişsiniz. Bugün əslində kələb tamaşası olacaq, inşallah, Allahın izni ilə. Bildiyimiz kimi, dahi Üzeyir bəyin ərsəyə getirdiyi bir əsərdir. Və heç kəsə sirr deyil ki, bu tamaşa 25 il fasilədə qalmışdı, mənim səbəblərdən. Və 25 ilin fasilədən sonra 2013-cü ildə bu tamaşanı ilk dəfə olaraq şəxsən mən opera teatrında ifa etmişəm və buna görə də operamıza rəhbərliyinə təşəkkürümü bildirirəm, bütün yaradıcı heyətə təşəkkürümü bildirirəm və o gündən bugünə kimi əsli Kərəm tamaşası davam edir və Kərəm tamaşasılara da təşəkkürümü bildirirəm və düşünürəm ki, gözəl bir tamaşa olacaq inşallah. Necə?